müxtələşəcək orada. Bəli. Bu idmançını da biz hazırda gələni də tanıyırıq. Mən də tanıyıram. Milena Baldassari-dir. Dəfələrlə görmüşük yarışlarda. Bəli, İtalyanı təmsil edir. Bir çox dünya kuboklarının və çempionatlarının iştirakçısıdır. Həmçinin son olimpiya oyunlarının finalçısıdır Milena. Çox güclü idmançılardandır və yaxşı rəqiblərdəndir, belə deyərdim. Gəlin uğurlar arz edəm Milenaya. In my pocket, baby, and I'm gonna make you love me. I'm gonna make you love me. I'm gonna make you love me. I put a spell on you because you're mine. Milena Baldassari öz çıxışını yekunlaşdırdı. Çıxışının sonlarına yaxın bir səhv.